Bir daha hər vaxtınız xeyir, hörmətli izləyicilər. Astara xəbərin saat 16 olan buraxılışını istəyirsiniz. Ən son və dəqiq məlumatlarla qarşınızdayıq. Anonslardan başlayaq. Azərbaycan Türkiyədə zəlzələ bölgəsində yenidən qurma işləri üçün 100 milyon Amerika Birləşmiş Ştatları dolları məbləğində yardım ayırdığını elan etdi. Ekofəallar 100 gündür ki, Azərbaycan ərazilərində qanunsuz istismarın dayandırılmasını tələb edirlər. Laçın-Xankəndi yolundan canlı bağlantımız var. Azərbaycan televiziyası Novruz bayramını Zəngilanın ağalı sakinləri ilə birgə qeyd etdi. Naxçıvanda bir ilk, Əcəmi Seyrangahında Novruz şəhərciyi açıldı. Bugün Novruz şəhərciyində bərəkət ağacı bəzənib və bununla bağlı müsabiqə də keçirilir. Rusiya-Ukrayna müharibəsi davam edir. Birləşmiş Millətlər Təşkilatı Ukraynada itkilərlə bağlı son məlumatları açıqladı. İndi isə ətraflı. Azərbaycan Türkiyənin zəlzələ bölgəsində yenidən qurma işləri üçün 100 milyon Amerika Birləşmiş Ştatları dolları məbləğində yardım ayırdığını elan edib. Bu vəsait hesabına yaşayış binaları, sosial obyektlər və təhsil ocağının tikintisi həyata keçiriləcək. Bu barədə Brüsseldə təşkil olunan Türkiyə və Suriyadakı insanlar üçün birlikdə Beynəlxalq Donorlar Konferansında bildirilib. Xarici İşlər Naziri Ceyhun Bayramov diqqətə çatdırıb ki, zəlzələnin ilk günlərindən etibarən Azərbaycan Türkiyəyə dəstək nümayiş etdirərək dərhal axtarış xilas etmə dəstələri, tibbi heyət, könüllülər, habelə humanitar yardımlar göndərib. Azərbaycanın bölgəyə 940 nəfər xilas edici, tibbi personal və könüllü dəstələri 5300 tondan artıq humanitar yük göndərdiyi də qeyd olunub. Zəlzələ bölgəsində çalışan aidiyyəti təşkilatlar vasitəsilə indiyə qədər Türkiyəyə 45 milyon Amerika Birləşmiş Ştatları dollarından artıq maddi yardım göstərilib. Diqqətə çatdırılıb ki, Azərbaycan hər zaman olduğu kimi bundan sonra da qardaş Türkiyənin yanında olacaq. Bu xüsusda ölkəmizin zəlzələdən sonrakı bərpa və quruculuq işlərində nəticə yönümlü maddi və texniki dəstəyin göstərilməsini davam etdirəcək. Azərbaycan Avropa Şurasının terrorçuluğun qarşısının alınması haqqında konvensiyasının əlavə protokolunu imzalayıb. Sənəd terrorçuluq məqsədi ilə birlik və ya qrupda iştirak etmək, terror təliminə cəlb olunmaq, terrorçuluq məqsədi ilə xaricə səfər etmək və ya belə məqsədli səfəri təşkil etmək və maliyyələşdirməyi cinayət əməli kimi müəyyən edir. Həmçinin sürətli məlumat mübadiləsini asanlaşdıran sutkada 24 saat fəaliyyət göstərən milli əlaqələndiricilər şəbəkəsinin yaradılmasını nəzərdə tutur. Müvafiq dövlət daxili ratifikasiya prosesi yekunlaşdıqdan sonra bu əlavə protokol onun 10-cu maddəsinə uyğun olaraq Azərbaycanın münasibətdə qüvvəyə minəcək və ölkəmizin terrorçuluqla mübarizədə beynəlxalq əməkdaşlığa əlavə töhfə verməsinə xidmət edəcək. Qarabağda faydalı qazıntı yataqlarının qanunsuz istismarına qarşı ekoloji terroru son devizi ilə keçirilən aksiyanın 100-cü günüdür. Ekofəallar və qeyri-hökumət təşkilatları nümayəndələrinin keçirdiyi aksiyanın gedişi ilə bağlı son məlumatı Şuşadan bizimlə birbaşa bağlantı olan əməkdaşımız Rauf Məmmədov çatdıracaq. Rauf, bir daha hər vaxtın xeyir, sözü yenə sənə ötürürük. Salam, hər vaxtınız xeyir olsun. Sizi və tamaşaçıları Şuşadan salamlayırıq. Laçın-Xankəndi yolunun Şuşaya aid olan hissəsindən salamlayırıq. Burada aksiyanın, etiraz aksiyalarının 100-cü günüdür və xoşbəxt təsadüf ki, bu 100-cü gün Novruz bayramına təsadüf edir. Hazırda kadrlardan fonda gördüyünüz kimi burada konsert proqramı, elə dünəndən başlayan konsert proqramı bugün də davam edir. Burada aksiya iştirakçıları 100 gün ərzində öz haqqlarını, haqq səslərini beynəlxalq ictimaiyyətə çatdırırlar və bugün onlar burada əylənirlər. Çünki bugün bütün Azərbaycanın, ümumiyyətlə Türk dünyasının bayramıdır, Novruz bayramı qeyd olunur Şuşada. Təntənəli şəkildə dünən burada tonqal qalanmışdı axşam saatlarında. Bugün isə konsert proqramı davam edir burada. Simvolik olaraq Novruz bayramının əsas simvollarından biri səməni də quraşdırılıb. Ümumiyyətlə, bu 100 gün ərzində burada bu aksiya iştirakçıları, ümumiyyətlə bu ərazi aksiya nəticəsində bir çox hadisələrə şahid edib. Belə ki, burada futbol üzrə dünya çempionatının finalı nümayiş olunub. Burada aksiya iştirakçıları həmin final oyunu izləyiblər. Burada onlar yeni ili də, dekabrın 12-sindən başlayan aksiyanın davamı olaraq, burada onlar yeni ili də öz doğma Şuşamızda qeyd ediblər.
ve hazırda Novruz bayramını onlar burada qeyd etməkdədirlər. Burada ümumiyyətlə aksiya iştirakçıları burada keçirilən aksiya nəticəsində bütün dünya ictimaiyyətini, nəzərini öz üzərlərinə cəlb ediblər. Hazırda tanınmış ifaçıların ifasında mahnılar səsləndirilir. Onlar burada əylənirlər. APAVA, əhval-ruhiyyə yüksək səviyyədədir. Məlumat üçün qeyd edim ki, gün ərzində bu yoldan 77 nəqliyyat vasitəsi keçid edib, onların onu Beynəlxalq İzixac Komitəsində məxsus nəqliyyat vasitələri idi. Digər 67 nəqliyyat vasitəsi isə Rusiya Sülhməramlı kontingentinə məxsus nəqliyyat vasitələri idi. Burada konsert proqramı davam eləyir və qarşıdakı xəbər saatlarında sizə buradakı əhval-ruhi haqqında, APAVA haqqında, burada qeyd olunan Novruz bayramı haqqında, eləcə də aksiya haqqında sizə ətraflı məlumatları, təfərrüatları ilə çatdırmağa çalışacaq. Hələlik bizdən bu qədər. Təşəkkür edirik Rauf məlumatlara görə. Azərbaycanda Novruz bayramı qeyd olunur. Novruz dirçəliş, təbiətin canlanması, yazın gəlişi deməkdir. Bu mənada ağalı işğaldan azad olunan torpaqlarda salınan ilk kənd qayıdışın birinci dayanacağı kimi Novruzun ruhuna, missiyasına ən yaxın məntəqədir. Buna görə də Azərbaycan televiziyası bu il Novruz bayramını Zəngilanın ağalı sakinləri ilə birgə keçirib. Azərbaycan televiziyası 44 günlük vətən müharibəsindən sonra bütün bayramları işğaldan azad edilən doğma şəhərlərimizdə keçirir. Bu mənada Zəngilanda təşkil olunan bayram konserti, Şuşada, Ağdamda keçirilən şənliklərin davamı, azad şəhərlərimizdə coşqulu, səsli küylü bayram ənənəsinin növbəti halqasıdır. Son 30 il ərzində biz hər zaman ailələrimizlə oturanda biz hər zaman deyirdik ki, nəhayət gələn illəri inşallah işğaldan azad olunmuş torpaqlarda Novruz bayramı qeyd edək. Və bu sevincdə artıq bu günə biz çatmışıq və bugün Zəngilanda mən Zəngilanlarla birgə, ahalı kəndi sakinlərlə birgə biz bu günləri Novruz bayramı qeyd edirik. İnşallah tezliklə digər rayonlarımızda da Zəngilanda, Qubadlıda, digər kəndlərində layihələndirmə işləri gedir. Tezliklə tikinti, quruculuq işləri başlayacaq və bu cür bayram tonqalları o kəndlərimizdə, rayonlarımızda yandırılacaq. Zəngilanın ağalı kəndi uzun illər davam edən işğaldan sonra ilk qurulan abadlıq abidəsi. 30 illik həsrətin sona çatdığı azadlıq şəhəri. Düşmən tərəfindən viran qoyulan yurd yerlərindən keçərək gəldiyimiz Yaşıllıq adası həyat nişanəsidir. Arazdan keçib gedəndə ancaq körpə balalarımızı aparmışım. Mən gedəndə mənim 4 uşağım vardı, bax bu boydan idilər. Bu əlimdəki uşaqlar boyduydular. İndi şükür Allaha. Mən əslən Zəngilanlıyam. Amma Bakıda doğulmuşam, Bakıda yaşamışam. Amma bu günləri Zəngilanda bu möhtəşəm hissi yaşamaq üçün gəlmişəm Zəngilana. Bu tonqalın üzərindən tullanmaq üçün gəlmişəm Zəngilana. Bütün həmvətənlərimə, bu torpağın bütün övladlarına buradan salamlarımı göndərirəm. Bu torpağımızın ətrini göndərirəm, yas havasını göndərirəm. Bayram günü Zəngilanda qalanan tonqal qayıdışımızın qeydi, orada yaşayıb yaradacağımızın carçısıdır. Bundan artıq sevinç heç nə ola bilməz. Doğrudan da heç bir həyatımda bəlkə də ola bilər ki, ilk dəfə belə sevinirəm. Həmən gün gəldi çatdı ki, biz Zəngilanda Novruz bayramını qeyd elədik. Çox şükürlər olsun, mən bu mənada ordumuza, Ali Baş komandanımıza minnətdaram. Min şükür Allah ki, gəlmişik doğma yurdumuza, vətənimizə gəlmişik. Bütün Azərbaycan xalqını təbrik edirəm. Şərəfimiz çox yaxşı, hamısından razıyam. Başda prezidentimiz olmaqla, onun da, onun xanımın da, bütün Azərbaycan xalqımızın bayramını təbrik edirəm. Gəlin, bütün əl-ələ verək, torpağımızı dirçəldək. Hansı ki, bu dağlar, həmişə bu vaxtlar yaşıl olurdu, amma indi bombozdur. O torpaqların yaşlılaşması üçün səy göstərək. Sevinçləri yaşayırıq ki, 30 ildən sonra Qarabağda bu mahnılar səslənir, əksər olur, bayramlar keçirilir. Cəmi 2 il ərzində ağalı miqyasda layihəni keyfiyyətlə həyata keçirmək əsl zəhmət, böyük güc tələb edir. Bu gücün kökündə vətənə sevgi, torpağa sədaqət dayanır. Novruz özü də torpağı sevənlərin, onu əkib becərənlərin bayramıdır. Bu mənada Novruz ağalıların bayramıdır. Ağalıya qayıdan keçmiş məcburi köçkünlər üçün doğma kəndlərində keçirdikləri 7 ayın hər günü bayramdır. Yazın gəlişi, təbiətin oyanması bu bayramın sevincini artırıb. Bu sevinci Azərbaycan televiziyası da şərikdir. Ana televiziyası
televiziyamızın dəvəti ilə 50-yə yaxın incəsənət nümayəndəsi Ağalda konsert proqramında iştirak etdi. Qarabağımızda, Zəngəzur mahalında, Zəngəzur mahalında, Zəngilanda, Ağalı kəndində, Ağalı qəsəbəsində mən belə deyərdim ki, bu bayramı qarşılamaq, bax ayın 20-si, bu bayramı burada qarşılamaq başqa bir zövqdür. Azərbaycan televiziyasına da eşq olsun ki, hər il işğal olunmuş ərazilərimizin, azad olunmuş yerlərindən bütün dünyaya car çəkir ki, Qarabağ Azərbaycandır. Bura bizim vətənimizdir, bura bizim torpağımızdır və ilə nəbər də belə olacaq. Onun adı torpağı. 30 il ərzində səslənən gələn il bayramı Zəngilanda, evimizdə keçirək arzuları artıq Çin olub. Tarixi günləri yaddaşlara köçürmək üçün Azərbaycan televiziyası ənənəsini hər bayram davam etdirəcək. Ayşəm Rüstəmova, Elvin Qəhrəmanov, Astıqə Xəbər. Naxçıvanda ilk dəfə Əcəmi Seyrəngahında Novruz şəhərciyi açılıb. Martın 26-sına dək Muxtar Respublikanın sakinləri və qonaqlarına burada müxtəlif əyləncəli proqramlar təqdim olunacaq. Ətraflı reportajda. Akos kosa gəlsənə, gəlib salam versənə, çömçəni doldursana, keçəli yola salsana. Naxçıvanın məşhur abidələrinin yerləşdiyi Əcəmi Seyrəngahı bu dəfə qonaqlarını fərqli ab-havada qarşılayır. Bir neçə ildir ki, ölkəmiz bu bayramı gözəl ruh yüksəkliyi ilə qeyd edir. Müzəffər Ali Başkomandanın rəhbərliyi ilə artıq bu bayram bizim işğaldan azad olmuş torpaqlarımızda qeyd edir. Bugün bu Novruz bayramını mən milli bayramımızı ailəmlə bir yerdə şənliyə gəlmişəm, uşaqlarımı, ailəmi sevindirəm və çox xoşbəxtəm ki, bu bayramı təşkil ediblər bizim üçün. Saf qəlblərin ateşi ilə, közü ilə Novruzunu təbrikə gəlmişik. El obamı təbrikə gəlmişik. Novruz bayramı Azərbaycan xalqının mübarək olsun. Başla, birinci nə idi? Novruz şəhərci ziyarətçilərinə müxtəlif əyləncəli proqramlar təqdim edilir. Qədim zamanlarda Türk uşaqları bəzi ağacları həyatın və əbədiyyətin təcəssümü kimi görürdülər və ağacların altına hədiyələr qoyub arzuların həyata keçməsi üçün diləklər diləyirdilər. Elə bugün Novruz şəhərciyində bərəkət ağacı bəzənib və bununla bağlı müsabiqə də keçirilir. Bundan əlavə şəhərcikdə açıq səma altında film nümayişi nəzərdə tutulub, həm böyüklər, həm kiçiklər üçün dizi filmlərin nümayişi nəzərdə tutulubdur. Novruz şəhərciyində alış-veriş küçəsi də yaradılıb. Burada milli suvenirlər və geyimlər, müxtəlif təamlar, Muxtar Respublikada istehsal olunan məhsulların satışı təşkil olunub. Naxçıvanın yaradıcı heyətləri, folklor qrupları da öz məharətlərini göstərirlər. Muxtar Respublikanın digər rayonlarındakı sakinlərin də bura gəlişini təmin etmək üçün nəqliyyat vasitələri ayrılıb və bu nəqliyyat vasitələri pulsuz olaraq bir saatdan bir fəaliyyət göstərir. Novruz şəhərciyi martın 26-sına dək davam edəcək. Günel Habirqızı İlham Vəliyev, ASTV Xəbər. Su, od, yel, torpaq çərçəmbələrindən keçməklə Novruz bayramına yetişdiyi. Hər birinin öz adət-ənənəsi var və bu gündə yaşadılar. Bu işdə folklor qruplarının da xüsusi rolu var. Qusarın Hil kəndində fəaliyyət göstərən folklor qrupu qədim adət-ənənələrimizi repertuarında qoruyur və yeni nəsillərə ötürür. Hil kəndindən folklor qrupunun üzvlərinin iştirakı ilə hazırlanan reportajımız var. Hil kəndinin sakinləri Novruzu qədim adət-ənənələrə uyğun qeyd edirlər. Kəndin qız gəlinləri səhər tezdən bulağa gedib təmiz su götürürlər. Adət-ənənələrə görə səhər-səhər 8-də gəlinlər, qızlar, nişanlı qızlar gəlirlər bulaq başına. Bu bulaq başında öz niyyətlərini, öz fikrində, xəyalında nə varsa suya danışır. Bu su ruzu bərəkətlidir. Bu suyla təmizlik işləri hər yeri səpirlər ki, ruzu bərəkətli olsun. Xalq inancına görə Novruz çərşənbələrində yazın nəfəsi növbə ilə suyun, ağacların, torpağın canına hoparaq onları oyadır. Odur ki, bu günlər bağ-bağçalarda ağacların, gül kollarının dibi bellənir, artıq budaqlar və zolaqlar kəsilərə cavanlaşdırılır. Artıq indi Novruz gəlib, bayram gəlib. İndi Novruz gəlində havalar istiləşir. Belə səhərləri, öz səhərləri, ağacları
abres eləmək, ağacının dibini budlamaq lazımdır. Məqsəd də odur ki, bol məhsul almaq üçün belə işləri görürük. Hər ev Novruzu səliqə səhmanlı qarşılamalıdır. Buna görə də bir neçə gün əvvəldən qadınlar ev eşiyi səhmana salırlar. Gəlin köçəcək qızın evində iməclik təşkil olunaraq ailəyə köməkli edilir. Çöllər olur, yam yaşır, olur, yemlik bitir, gecər başa dük bir... Daraqla yün əriyib, sonra ip hazırlayırıq, cürəb toxumağa, xalça toxumağa toxuyuruq. Şanlı qızlar üçün hazırlıq işləri görürük. Biz bu adət ənələrimizi yaşadırıq ki, gələcək nəsillərə də o bilsin, öyrənsin. Bayram günlərində insanlar bir-biri ilə daha mehriban davranmalı və xoş günlər arzulamalıdırlar. Qusarın Hil kəndinin sakinləri bir yerə yığılır, mahnılar oxuyur, rəqs edirlər. İnanca görə bayramı hansı ovqatda qarşılasan, növbəti bayrama kimi günlər həmin əhval-ruhiyyə ilə davam edəcək. Əhvalınız həmişə xoş, bayramınız mübarək olsun. Elnur Teymurov, Elçin Qurbanov, Günel Habilqızı, ASTV Xəbər. Novruz bayramı dünyanın dörd bir yanında yaşayan Azərbaycanlılar tərəfindən böyük coşku ilə qeyd olunur. Okeanın o tayında Nyu-Yorkda bayram münasibəti ilə şənlik keçirilib. Tədbir əməkdaşımız Tofiq Ağayevin kadrları ilə təqdim edirik. My Way, mənim yolum uşaq və gənclərin yaradıcı inkişaf mərkəzi 10 ildir ki, Nyu-Yorkda fəaliyyət göstərir. Hər zaman xüsusilə də milli bayramlarımızı xüsusi təntənə ilə qarşılayan mərkəz bu dəfə də ənənəsinə sadiq qaldı. Novruz münasibəti ilə təşkil edilən şənlik maraqla qarşılandı. Burada Novruzun adət ənənələrindən bəhs etməyə çalışmışıq. Daha çox uşaqların ailələri ilə iştirakına üstünlük vermişik. Xüsusilə də Amerikadan ailələr var. Onlar bizim adət ənənələrimizə çox maraqlıdırlar. Bu həm də Azərbaycan adət ənənələrinin nəsildən nəsilə ötürülməsində mühüm rol oynayır. Tədbirdə müxtəlif sahədə fəaliyyət göstərən uşaqların əl işləri nümayiş olundu. Biz çox istəyərdik ki, belə gözəl Azərbaycan rəqsləri, Azərbaycan mədəniyyəti buralarda çox olsun. Biz 20 ildir Amerikada yaşayırıq və çalışdığımız qədər Azərbaycan bayrağını hər yerdə ucaldaq. Mərkəzin rəqs komandalarının iştirakı ilə milli rəqslərimiz ifa edildi, Novruza xas əyləncəli oyunlar keçirildi. Sonda uşaqlara hədiyyələr paylandı. Nuray Mustafa, Tofiq Ağayev, ASTV Xəbər. Gürcüstanda soydaşlarımızın kompakt yaşadığı Marneoli şəhərində də Novruz bayramı təntənə ilə qeyd olunub. Tədbirdə Gürcüstanın baş naziri İrakli Qaribaşvili də iştirak edib. Bu barədə daha ətraflı Gürcüstan təmsilçimiz Şah İsmayıl Çəmmədoğlu'nun video materialında. Marneoli rayon mərkəzində keçirilən Novruz bayramında təkcə bu rayonun sakinləri deyil, eləcə də soydaşlarımızın kompakt yaşadığı Dumanisi, Bolnisi, Qardabani və digər bölgədən gələn azərbaycanlılar öz pavilyonu ilə burada iştirak edirlər. Şənlikdə xalqımızın qədim tarixini və adət ənənələrini əks etdirən atributlar nümayiş olundu. Tədbirdə Gürcüstanın baş naziri İrakli Qaribaşvili də iştirak etdi. Baş nazir Novruz bayramı münasibəti ilə soydaşlarımıza təbriklərini çatdıraraq onlara sülh və tərəqqi arzuladı. Bizim dəyərli həmvətənlərimizi, Azərbaycanda və Türkiyədə yaşayan bacı qardaşlarımızı, eləcə də Azərbaycan Prezidenti Cənab İlham Əliyevi bu bayram münasibəti ilə ürəkdən təbrik edirəm. Vətəndaşlarımıza sülh, həmnamanlıq, xoş günlər, bol ruzi, daha çox xoşbəxtlik və sabitlik arzulayıram. Bu bayram eyni zamanda sülhü, firavanlığı və xoşbəxtliyi təmsil edir. Azərbaycanın Gürcüstandakı səfri Faiq Quliyev, Türkiyənin Gürcüstandakı səfri Ali Kanorbay və digər rəsmi şəxslər də bayram təbriklərini çatdırdılar. Bugün də
xüsusi rəmzi xarakter daşıyır. Soydaşlarla birgə Gürcüstanda bu bayramı qeyd eləmək da bu bayram ərəfəsində soydaşlarla birgə təmasdır. Azərbaycan xalqını, Gürcüstanda yaşayan azərbaycanlarımızı, soydaşlarımızı bu gözəl bayram münasibəti təbrik edirik. Firavan həyat, əminə malı su, tərəqqi arzu edirik. Balkanlardan Orta Asya'ya, tüm Türk dünyasında kutlanan bu kadim bayramımız hem burada Azerbaycanlı kardeşlerimize hem tüm Türk dünyasına huzur, barış, bereket, bolluk getirsin. Şənlikdə bayram tonqalı yandırıldı. Çıxış edənlər bildirdilər ki, xalqlarımız arasında münasibətlər daha da möhkəmlənəcək. Şeşota Rustavelinin Pələng dərsi geymiş pəhləvan əsərində də Noruz bayramı ilə bağlı məlumata rəst gəlmək olur. Bu da onu göstərir ki, müxtəlif dövrlərdə Noruz bayramı hər zaman müxtəlif xalqlar tərəfindən böyük sevgi ilə qeyd olunurdu. Gürcüstanda yaşayan azərbaycanlıları və bütün dünyada yaşayan azərbaycanlıları Noruz bayramı münasibəti ilə təbrik etirəm. Ailələrimizdə, ellərimizdə hər zaman gözəl günlər, bayramlar olsun. Qonaqlar milli mətbəximizin təamlarından dadlar. Şah İsmail Şammedoğlu, Rüstəm Mikayəlzadə, Rövşən Əliyev, Azərbaycan Televiziyasının Gürcüstan Bürosu, Marniuli. Bugün saat 1.24-də Azərbaycana yaz fəsli daxil olub, gecə ilə gündüz bərabərləşib. Belə ki, günəş ekliptika üzrə hərəkət edərək cənub yarım kürəsindən şimal yarım kürəsinə keçib və bu yaz fəsli başlaması deməkdir. Bu fəslin uzunluğu 92 gün 17 saat 33 dəqiqə 23 saniyə olacaq. Şimal yarım kürəsində yaz fəsli iyunun 21-nə qədər davam edəcək. Yəni iyunun 21-i saat 18:57-də Azərbaycana yay fəsli daxil olacaq. Qeyd edək ki, 21-ci əsrdə yaz bərabərliyi günü 19 mart tarixinə 20 dəfə, 20 mart tarixinə 78 dəfə, 21 marta isə cəmi 2 dəfə düşəcək. Rusiya-Ukrayna müharibəsi davam edir. Birləşmiş Millətlər Təşkilatı müharibə başlayandan mülki əhali arasındakı itkilər Ukrayna Silahlı Qüvvələri cəbhədəki vəziyyətlə bağlı son məlumatları açıqlayıb. Müharibənin bitəcəyi tarixlə bağlı proqnozlarsa heç də ürək açan deyil. Deutschland und Europa gehen durch Bewährungsproben. Almanya kansleri Olaf Scholz Ukrayna'daki müharibənin yaxın zamanda başa çatacağını hesab etmir. Biz müharibənin çox çəkə biləcəyinə hazır olmalıyıq. Hətta müharibə bitəndə də vəziyyət dərhal normallaşmayacaq deyə hökumət başçısı bildirib. Olaf Scholz bildirib ki, Rusiya qoşunları Ukrayna ərazisindən çıxarılmadan sülhün bərqərar olması mümkün deyil. Döyüşlərsə davam edir. Son sutkada Ukraynalı hərbiçilər 5 istiqamətdə 120-dən çox hücumu dəf edib. Bu barədə Ukrayna Silahlı Qüvvələri Baş Qərargahı məlumat yayıb. Qeyd olunur ki, Rusiya tərəfi Donetsk və Luqansk vilayətlərinin inzibati sərhədlərinə çatmaq cəhdlərini davam etdirir. Əsas səylər yenə də Liman, Bakhmut, Avdiyevka və Şaxtyorsk istiqamətlərində hücum əməliyyatlarına yönəlib. Bu arada Birləşmiş Millətlər Təşkilatının İnsan Hüquqları üzrə Ali Komissarlığı Ukraynadakı müharibədə mülki əhali arasındakı itkilərlə bağlı yeni hesabat yayıb. Sənədə əsasən müharibə başlayandan Ukraynada 8317 dinc sakin həlak olub, 13892 mülki şəxs yaralanıb. Bununla belə qurum hesab edir ki, intensiv döyüşlərin getdiyi bəzi ərazilərdən dəqiq məlumatlar əldə etmək mümkün olmadığından real rəqəmlər bundan xeyli yüksəkdir. Fərda Abbasova, Rövşən Əliyev, ASTV Xəbər. Rusiya Hava Kosmik Qüvvələrinə məxsus Tu-95MS tipli iki strateji raket daşıyıcısı Yapon dənizi üzərində uçuş həyata keçirib. Bu barədə ölkənin Müdafiə Nazirliyi məlumat yayıb. Qeyd olunur ki, Yapon dənizi akvatoriyasından neytral suları üzərində planlı uçuş 7 saatdan çox davam edib. Raket daşıyıcılarının Su-30 və Su-35S qırıcıları müşahidə edib. Rusiyanın Müdafiə Nazirliyi uçuşların beynəlxalq hüquq çərçivəsində həyata keçirildiyini vurğulayıb. Fransa Milli Assambleyası pensiya islahatı ilə bağlı hökumətə qarşı irəli sürülən etimadsızlıq səs verməsini rədd edib. 278 deputat sənədin lehinə səs verib. Təklifin qəbul olunması üçün 287 səs tələb olunurdu. Parlamentin qərarı açıqlanandan dərhal sonra Parisdə nümayətçilər və təhlükəsizlik qüvvələri arasında toqquşmalar başlayıb. Etirazçılar asayiş keçicilərini qarşı müxtəlif şüarlar səsləndirib, tullantı qutularını yandırıb, polisə daş və müxtəlif əşyalar atıblar. Polis nümayətçilərə qarşı göz yaşardıcı qazdan istifadə edib.
Amerika Birleşmiş Ştatları Prezidenti Joe Biden COVID-19'un mənşəyi ilə bağlı kəşfiyyat məlumatlarının bir hissəsinin açıqlanmasını tələb edən qanun layihəsini imzalayıb. Ağ Ev rəhbərinin bəyanatında qeyd olunur ki, Prezident Administrasiyası COVID-19'un mənşəyi ilə bağlı bütün məhdi məlumatların, o cümlədən Wuhan Virusologiya İnstitutu ilə mümkün əlaqələrin təhlilini davam etdirəcək. Xatırladaq ki, koronavirusun mənşəyi ilə bağlı mülahisələr Wall Street Journal'da məqalə dərc olunandan sonra yenidən gündəmə gəlib. Yazıda COVID-19'un laboratoriyadakı sızma səbəbindən baş verdiyi qeyd olunur. Hörmətli tamaşaçılar, son olaraq qaynar xəttimizi diqqətinizə çatdıraq 051-511-1956 nömrəsinə zəng edib, qarşılaşdığınız hadisələr, mövzular, təklif verədləriniz barədə məlumat verə bilərsiniz. Eyni zamanda WhatsApp və Telegram hesabımız vasitəsilə də bizimlə əlaqə yaratmaq mümkündür. Dəyərli izləyicilər, ASTV Xəbərin saat 16 olan buraxılışını təqdim etdik. Efirimizi isə Dünya Xəzinələri proqramı davam etdirəcək. Noruz bayramınız mübarək.